Dizelin qiyməti 25%, 92 oktanlı benzin isə 10% bahalaşdı. Bu gün sizə benzin sərfiyyatını azaldacaq 8 əsas məsələ haqqında danışacağam. Yanacaq sərfiyyatının artması nədəndir və bunu necə azalda bilərik? Əlavə yükdən azad olmaq, yəni avtomobildə lazımsız yüklər ola bilər. Onlar qısa məsafələrdə özünü biruzə verməsə də, uzun məsafələrdə ciddi təsir edir. Avtomobili katalizatorsuz sürmək, yəni katalizator olmayan avtomobil daha çox yanacaq sərf edir, həm də ətraf mühiti zəhərləyir. Qəfil tormozlanma, ani sürətlənmə, lazımsız olaq dəyişimləri, yüksək sürət sərfiyyatı artırır. Təkərlərdəki hava təzyiqini normalda saxlamaq, aşağı təzyiq təkərin yerlə təmasını artırır, sürtünmə də çoxalır deyə sərfiyyat yüksəlir. Avtomobilə lazımsız aerodinamik liplər, spoilerlər quraşdırmaq. Bu detallar avtomobilin yerə sıxılma qüvvəsini artırır, maşının sürətlənməsi ləngiyir. Doğru olmayan yağ özlərindən istifadə etmək, məsələn 5.30 tələb olunan mühərriyə 5.40, 10.40 süzmək, düzgün işləməyin yanacaq nasosu, babinlər, quraşdırma şamları, çirkli hava filtri, tutulmuş yanacaq filtri sərfiyyatı artırır. Keyfiyyətsiz mühərrik yağlarından istifadə etmək detallar arasında aşınmanı artırır. Bu isə güc azalması ilə nəticələnir. Bütün bu nüanslara diqqət etsəniz, eyni pula daha çox məsafə sürərsiniz. Beləliklə, pulunuz cibinizdə qalar, ətraf mühiti də az çirkləndirərsiniz. Gedəcəyiniz istiqaməti ağılla seçmək, aqressiv sürüşdən qaçınmaq, avtomobilinizə texniki qulluq göstərmək, yanacağa qənaət etməyə kömək eləyəcək. Bəs sizcə yanacaq sərfiyyatını necə azalda bilərik? Rəylərdə fikirlərinizi bizimlə bölüşməyi unutmayın.